İndi isə biz Brüsselə bağlanacağıq. Avropada bir bağlantımız var. Əməkdaşlarımızdan biri Elzar bəy bizə son məlumatları çatdıracaq. Elzar bəy bizi eşidirsə, buyurun son məlumatları sizdən eşidək. Biz hazırda 16 saylı Yasamal 2-ci seçki dairəsinin 40 saylı məntəqəsindəyik, amma Yasamalda yox, Belçikanın paytaxtı Brüssel şəhərində məhz buradakı Azərbaycan səfirliyində yaradılmış seçki məntəqəsinin nömrəsi belədir. 16 saylı Yasamal 2-ci seçki dairəsinin 40 saylı məntəqəsi. Yerli vaxtla səhər saat 8:00-da məntəqə qapılarını açdı, seçki qutusu plomplandı və beləcə səs vermə başladı. Qeyd edim ki, ilkin müşahidələrimiz ondan ibarətdir ki, seçicilərin rahat şəkildə gəlib öz səs vermə hüquqlarından istifadə etməsi üçün, eyni zamanda namizədlərlə bağlı ətraflı məlumat əldə etməsi üçün hər bir şərait yaradılıb məntəqədə, namizədlərlə bağlı məlumatlar yerləşdirilib, eyni zamanda səs vermə haqqında, səs vermə qanunvericiliyi, seçki qanunvericiliyi haqqında ətraflı məlumatlar yerləşdirilib. Burada Belçika Krallığında və Lüksemburq Hersoqluğunda yaşayan və yaxud uzun müddətli ezamiyyədə olan Azərbaycan vətəndaşları səs verəcəklər. Hər bir vətəndaş bura yaxınlaşaraq, məntəqəyə yaxınlaşaraq ümum vətəndaş pasportunu yaxud da şəxsiyyət vəsiqəsini təqdim edərək səs verə bilər. Lüksemburq Hersoqluğunda yaşayan vətəndaşların sorğusuna əsasən səfirlik tərəfindən Lüksemburq, Brüssel, Lüksemburq avtobus reysi təşkil olunub. Beləcə rahat şəkildə orada yaşayan vətəndaşlarımız da məntəqəyə çatıb səs vermə hüquqlarından istifadə edə biləcəklər və təbii ki, saat 19:00-a qədər məntəqə açıq olacaq və hər kəs gəlib səs vermə hüququndan istifadə edə biləcək. Belçika Krallığından əlavə ətraf ölkələrdə də səs vermə artıq başlayıb. Niderlandda, Parisdəki məntəqədə, eyni zamanda Madriddə artıq səs vermə prosesi başlayıb. Bu məntəqələrlə bağlı da ətraflı məlumatları sizə çatdırmağa çalışacağıq ilərləyən saatlarda. Söz sizdə. Təşəkkür edirik Elzar, minnətdarıq. Bəli, biz Brüsseldən bağlantını həyata keçirdik. İndi